Xəbərə verdiyimiz kimi martın 12-sində Prezident İlham Əliyevin və Prezident Filip Vuyanov için nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüşü başa çatandan sonra Montenegro-Azərbaycan sənədlərinin imzalanma mərasimi olub. Azərbaycan Respublikası və Montenegro hökuməti arasında dostluq münasibətləri və tərəfdaşlıq haqqında bəyannaməni Azərbaycan Prezidenti İlham Əliyev və Montenegro Prezidenti Filip Vuyanoviç imzalayıblar. Azərbaycan Respublikası və Montenegro hökuməti arasında beynəlxalq kombine edilmiş daşımalar haqqında sazişi Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmətyarov və Montenegro'nun Baş Nazirinin müavini Xarici İşlər və Avropaya İnteqrasiya Naziri İgor Lukşiç imzaladılar. Azərbaycan Respublikası Prezidenti yanında Dövlət Qulluğu Məsələsi üzrə Komissiya və Montenegro İnsan Resurslarının İdarə Edilməsi üzrə İdarəsi arasında anlaşma memorandumunu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmətyarov və Montenegro'nun Baş Nazirinin müavini Xarici İşlər və Avropaya İnteqrasiya Naziri İgor Lukşiç imzaladılar. Azərbaycan Respublikası və Montenegro hökuməti arasında gəlirlərə və əmlaka görə vergilərə münasibətdə ikiqat vergi tutmanın aradan qaldırılması və vergidən yayınmanın qarşısının alınması haqqında konvensiyanı Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmətyarov və Montenegro'nun Maliyyə Naziri Rodeye Rudic imzaladılar.